Bakı Şəhər İcra Hakimiyyətinin qərarına uyğun olaraq təmizlik və abadlıqla bağlı növbəti ümum şəhər daxili imecliyi keçirilib. Sərsatlarından başlanan imecliyi paytaxtın bütün rayonlarına əhatə edib. Paytaxtın kommunal xidmətləri tərəfindən şəhərdə prospekt və küçələrin səki kənarlarının, işıq dirəklərinin, yol kənarındakı məcərlərin, bir sıra binaların fasadlarının, park və istirahət yerlərində oturacaqların təbiətə ziyan olmayan vasitələrlə yuyulması həyata keçirilib. Kommunal xidmətlərin texnikası əsas küçə və prospektlərin yuyucu maddələrlə yuyulmasına aparıb, həyət və yaşayış məhəllələrində məişət tullantılarının atıldığı konteyner meydançalarının ətrafında əlavə təmizlik işləri görülüb. Bakı Şəhər Yaşıllaşdırma Təsərrüfatı Birliyi əməkdaşları tərəfindən əsas magistral yol və prospektlərin kənarlarındakı ağacların dibi yumşaldılıb, həmişə yaşıl ağaclar yuyulub.